Gözəl mənzərə, gəlib çıxdıq burada. Ən yüksək olan zirvəyə çatmışıq. Yüksəkliyə, bu dağların ən yüksəkliyinə. Doktor İnqilab yenə də hazırlıq işləri gedir. Ocaq qalıyırıq, yemək bişirəcəyik. Allahın köməkliyi ilə burada bir saz qoyaq. Gözəllik. Ora Barzavu kəndidir. Onun aşağısında da bu tərəf Çayrud gedir. Bura Cəngəməran, nə bilim, kəndlərdir, Erkin kəndləri. Bu tərəflər. Aşağı da ki qalır Lüləkərandır. Ora rayon mərkəzi əlimizin içindədir, baxın. Bu tərəfdə qalır Şinaband, Nuravind, Oranj zonası. O tərəfdə Yardımlıdan səmtli Allah kəndizadı falan, Yardımlı dağlarıdır. Bizim gözəl havalanımızı sizə göstərək. Biraz belə uzaqdan çəkək, hə, bax bu formada. Gözəl havalanımız.